Azarkeşlərə təşəkkür edirəm. Bugün əsil futbol havası var idi. Oyunculara da minnətdarlığımı bildirirəm. RTV-nin məlumatına görə bunu Qarabağın baş məşqçisi Qurban Qurbanov Bakıda Almaniyanın Bayer 04 klubu ilə keçəcək etdikləri Avropa Liqasının 8-1 final mərhələsinin ilk oyunundan sonra mətbuat konfransında deyib. 51 yaşlı mütəxəssis görüşün sonlarında futbolçularda yorğunluğun hiss edildiyini bildirib. Qələbə də qazana bilərdik. Avropa ölkələrində rəhbərlər, futbolçular dəyişir, amma mexanizm davam edir. Almanya futbolu bugün bizdən öndədir. Məncə ölkələri müqayisə etməyək, işimizi yaxşılaşdırmağa çalışaq. Baş məşqçi məyus olmadığını vurğulayıb. Böyük uğurlar üçün nəhəng klublara da qalib gəlmək lazımdır. Qurbanov səfərə ümidsiz getməyəcəklərini sözlərinə əlavə edib. Komandanı daha yaxşı mübarizə üçün hazırlayacağam. Təcrübəli mütəxəssis görüşdə zədələnən Olavo Juninho'nun durumunun ciddi ola biləcəyini deyib. O hücumçunun vəziyyətinin sabah dəqiqləşəcəyini söyləyib.